çirkli zamanədə tapmaq sevgi və saflıq. Demənə ən yaxın on dostundan neçəsin saflı. Demənə döydüyün neçə qapıda tapmasan ev. Əbədi itirdiyin yaxınlardan neçəsi sağ. Və bəzən ailə bilib qucaqladığın o kəslər. Və bəzən yaradır gözəl musiqi çirkin səslər. Və bəzən ayrılırsan, axtarırsan, yorulursan. Sən heç vaxt öz xoşunla getmirsən, qovulursan.